Salam hörmətli izləyicilər, yeni bir mənzil çəkib təqdim edirəm. Xırdalanda yerləşir. Xırdalan ən böyük kompleks olan Avpak yaşayış kompleksində. Bura mənzilin giriş qapısıdır. Mənzil yeni təmirdən çıxıb yaşayış olmuyor. Girişdən sol tərəfdə mənzilin sanitar qovşağı yerləşir. Mənzil 18 mərtəbəli yeni tikilmiş binanın 14-cü mərtəbəsində yerləşir. Bura mətbəxçi nəzərə tutulub. Bura mənzilin qonaq otağıdır. Bura isə mənzilin yataq otağı kimi nəzərdə tutulub. Ümumi sahəsi 36 kvadrat metrdir. Bir otaqdan iki otağa düzəldilib. Qiyməti 45 min manatdır. Sənədi MTQ-ya məxsus müqavilə sənədidir. Ətraflı məlumat əldə etmək istəsəz, qeyd olunan nömrəyə əlaqə saxlaya bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Bugünlük bu qədər. Sağ olun.